Haksızlığı, zalimliği müşahid etdik. Bugün bu qondarma, saxta, sifarişli məhkəmə prosesi başa çatdı və heç bir sübut olmadığı halda qondarma ittihamla aclığın 105-ci günündə, bugün də məhkəmədə demək təcili yardımın köməyi ilə özünə gətirilmiş Əlzamin Salayev 4 il müddətinə azadlıqdan məhrum edildi. Çox açıq şəkildə Azərbaycan cəmiyyətinə mesaj verildi ki, Azərbaycanı hazırda idarə edənlərin bütün qəddarlığı, kini, hikkəsi Azərbaycanda demokratik dəyişikliklər uğrunda mübarizə aparanlara yönəlir. Dövlət adından çıxış edənlər gücünü, qətiyyətini, hirsini düşmənə göstərməlidir. Amma düşmənin qabağında təslimiyyətə gedənlər, düşmənin qabağında qətiyyət göstərə bilməyənlər bugün əl ayağı bağlı, onsuz da canı uğrunda mübarizə aparan bir mübariz insanı 4 il müddətinə sifarişlə məhkum edirlər. Bu bütövlükdə Azərbaycan xalqına meydan oxumaqdır. Azərbaycan xalqı başa düşməlidir ki, bu baş verənlər bütövlükdə Azərbaycan cəmiyyətinin mübarizə əzmini qırmaq cəhdidir. Zalimliqdir, zülümdür, haqsızlıqdır, qəddarlıqdır. Azərbaycan cəmiyyəti bütün bu baş verənlərə biganə qalmamalıdır. Əlzamin Salayev son nəfəsində 105-ci gün aclıq aksiyasında açıq-aşkar biləsiniz ki, haqsızlığa meydan oxudu. Azərbaycanda hər kəsi haqsızlığa mübarizəyə çağırdı. Onun üçün qürurlu həyatın ən vacib olduğunu ifadə elədi. Heç kimdən aman istəmədi. Qətiyyətlə mübarizəsini davam etdirdiyini bildirdi. Biz də təkidlə növbəti dəfə ondan xahiş elədik ki, ölməsin, mübarizə aparsın, dayandırsın aclıq aksiyasını. Amma təəssüf ki, hələ də bizdə heç bir məlumat yoxdur ki, o bizim çağırışlarımızı nəzərə alıb. Çox təəssüf ki, biz artıq bu adamın ölümə təhrik edildiyini görürük. Açıq-aşkar adamı ölümə təhrik edirlər. Deyirlər ki, özünü öldür. Bu günləri gözümüzün qabağında Azərbaycan cəmiyyətinin yetərincə reaksiya vermədiyi bir şəraitdə bir haq mübarizi, bir millət fədaisi, bir fədakar insan ölümə tərk edilir. Bu insan biləsiniz ki, şuurlu şəkildə özünü mübarizəyə həsr eləyib, haq davasından başqa heç bir marağı yoxdur. Sona qədər də bu haq davasında sədaqət, mərdlik göstərir və bu günləri bizim üçün yalnız bir təsəlli var ki, Azərbaycanda demokratiya, azadlıq, ədalət uğrunda mübarizənin bir şanlı səhifəsi yazılır. Azərbaycan xalqının kimliyinə öz damğasını vurur Əlzamin Salayevin rəşadəti, mübarizəsi, qətiyyəti. Bundan sonraki və indiki nəsillər üçün hər zaman örnək olacaq bu mübarizə əzmi. Bu iradə olduqca fəxr ediləsi bir iradədir. Amma bizim hamımızın duamız ondan ibarətdir ki, təkidimiz ondan ibarətdir ki, ölməsin Əlzamin Salayev. Biz hamılıqla sizin fikirlərinizi də çatdırdıq. Çox ciddi şəkildə məhkəmədə iştirak edənlər təkid elədik ki, onun ölümə getməsin, nəhayət dayandırsın aclıq aksiyasını. Amma biz də millət olaraq gərəkən nəticələri çıxarmalıyıq. Millət uğrunda, haq, ədalət uğrunda mübarizə aparanları sona qədər və haqq etdiyi qədər dəstəkləməliyik. Bu zalim rejimin qarşısında belə insanları, mübariz insanları tək qoymamalıyıq. Hər zaman haqqa dayaq olmalıyıq ki, gələcəkdə də Əlzamin Salayevlər olsun, Əlzamin Salayevlər təklənməsin, məğlub edilməsin, Əlzamin Salayevlərə bu millət hər zaman sahib çıxsın. Əminəm ki, çıxacaq inşallah, Əlzamin Salayev də 4 il müddətinə məhbəs həyatı yaşamayacaq, tək o yaşasın. Bu günləri bizim istədiyimiz odur ki, o ölməsin. Hökumətə də müraciət edirəm ki, artıq o girovluğu başa çatdı, tam sizin sərəncamınızdadır. Əlzamin Salayevin ölümünə görə birbaşa İlham Əliyev özü məsuliyyət daşıyır. Onu ölməyə qoymayın, nə eləyirsiz eləyin, Əlzamin Salayev ölməməlidir. Bu, Azərbaycan xalqının tələbidir. Siz mətbuat nümayəndələrinə və bu prosesi diqqətdə saxlayan hər kəsə təşəkkürümü bildirirəm. Sağ olun. Sağ olun, səbirli və əzimli olun. Bu iş burada bitmir ki. Bu iş burada bitmir. Davam eləyəcək. Əlzaminlərin hamısını azad eləyəcəyik. Heç bir halda olmaz. İnşallah. Bu inşa düzgün baxılsın. Bəs salam. Nə deyəcəm? 4 dənə, 5 dənə narkomanları yığıblar ora.
Herisine 5-10 manat pul veriblər. Narkoman da o lazımdı. 5-10 manat pula. Alıp gəlin bunun üzerine keçir. Mən də olsam mən də keçirəm. Deyirəm pul verir, keçirəm. Amma Elzamin elə oğuldu ki, o kişi kimi oğuldu. Onun başı uca olub, olacaq da. Allah heç Allah. Kim onu başını aşağı tikə bilməyəcək. Sağ olun. Şəxsi o 18 yaşı yoxdur da, 18 yaşdır. Az yaşlı uşaqdır. Fəxrəddin bəy, saxlanma şəraiti ilə bağlı danışdı, səhhəti ilə bağlı, nə deyə bilərsiniz? Saxlanma şəraiti çox ağırdır. Məlum ki, həm acıdır, uzun müddət bir acıdır, onu taqətdən salır. Vəziyyət infektivdir. O bildirir ki, ümumiyyətlə, heç müalicə müəssisəsində o zəruri dərman preparatları verilmir. Gətirəndə də onu adi bir maşınla, yəni ümumi bir maşınla gətirirlər. Bu da çox ağırdır, onun şərait çox son dərəcə ağırdır. Sağlam şəraiti çox ağırdır. Məhkəmədə də məlum olduğu kimi günləri məhkəmə çıxışlarının davam etdi. Dövlət ittihamçısı 4 il yarım iş təklif etdi və hakim də 4 il azadlıqdan məhrum etmə cəzası hökm etdi. Hesab edirik ki, məhkəmənin hökmü son dərəcə ədalətsizdir, qanunsuzdur, əsassızdır. Ümumiyyətlə, işdə heç bir sübut yoxdur. Yalnız 3 nəfərin, 2 nəfər deməli şahid, 1 nəfər də zərər çəkmiş hesab edilən şəxsin ifadələrinə əsaslanır. Onlar da narkomaniya xəstəliyindən əziyyət çəkirlər. Ümumiyyətlə, işdə demək olar ki, sübut yoxdur. Olan ifadələr də tamamilə ciddiyyətlidir. Çox təəssüf edirik ki, belə bir haldan biz insanı məhrumiyyətlə, işgəncələrə məruz qoyuruz. Çox təəssüf edirik. Sağ olun. Sağ olun.